Şəhidlər ailələrinə onları xatırladan əşyaları, xalqımıza isə vətənimizin bütövlüyünü əmanət ediblər. Bu əmanətə sədaqət isə hər birimizin borcudur. Şəhid məzarının qarşısında qoyulan güllər də məzar önünə düzülən şəxsi əşyalarda. Təəssüf ki, bir şəhidin müharibədə döyüş boyu ayağında olan çəkməsi, kaskası, digər şəhidin isə gitarası məzarının önündən uğurlanıb. Hadisə Bakıxanov qəsəbəsində yerləşən Şəhidlər Xiyabanında baş verib. Şəhid mayor Səyavuş Kəlbəliyevin həyat yoldaşı Pərvanə Kəlbəliyeva deyir ki, hadisə ilə bağlı xəbəri səhər saatlarında alıb. Şəhidin uğurlanan yeganə əşyaları 4 ildir ki, şüşə qutunun içərisində məzarının yanında qorunurdu. Mənim şəhidimin sonuncu dəfə mənim gözümün önündə ayağından çıxarıldığı batinkası idi ki, hansı ki onun sonuncu dəfə canı, qanı onun içərisində hopmuşdu, qalırdı yadigar üçün. Və mənim şəhidimin son olaraq batinkasını və başından çıxarılan papağını, kaskasını gəlib təəssüf ki, şüşəni sındırıb aparıblar. Biz düşünmək istəmirik ki, bunu hansısa ağlı başında normal düşüncəsi olan bir insan eləyə bilər. Əslində mən dünən burada olmuşam. Dünən burada olarkən həmin batinka da, həmin o papaq da buradaydı, gördüyünüz şüşənin altındaydı. O şüşəyə ki biz onu toxuna bilmirik, çünki xüsusi bərk yapışqanla yapışdırılıb, ona ümumiyyətlə toxunmaq olmurdu. Və bugün mənə zəng gəldi ki, bəs sizin şəhidin üzərindəki şüşə qırılıb və onun içərisindən aparılıb. Şəhidin yoldaşı deyir ki, vətən uğrunda canından keçən qəhrəmanların yadigarlarını dağıdaraq uğurlayıb aparmaq hörmətsizlikdir. Məzarlıqdan nəyinsə aparılması doğru deyil. Üstəlik də ki, xüsusilə də bir şəhidin əşyasını, sonuncu xatirəsini gəlib aparmaq, biz o gülü güldanı yenidən alıb ora qoya bilərik bəlkə də. Yəni çətin bir şey deyil, amma mən şəhidimin son batinkasını, son papağını hardan alacağımı bilmirəm. Yəni əgər o itmiş oldusa da və mən inanıram ki, o bizə qayıdacaq. Güvənirəm, çünki məşğul olunur məsələ ilə bağlı artıq, amma yəqin ki, bilirəm ki, qaytarılacaq. Bizim güvənimiz var. Şəhid Fəxri Məmmədovun atası Habil Fəxri deyir ki, hadisəni eşidəndən dərin sarsıntı içərisindəyik. Balamın əlləri dəyən öz gitarasını tək təsəllimiz aparıblar. Oğlumun gitarasını gəldim, baxdım ki, dünən axşam uşağın gitarasını aparıblar. O, onun öz əlləri dəyən, 5 ildir buradadır, o balamın yadigarı. Yəni, o təsəllimizdir də. Gəldim, baxdım, yoxdur, polis idarəmizə dediyim, şəhid olandan sonra onu hərbi hissəsindən gətirmişəm. Və mənim o təsəllimdir. Mən istəyərəm ki, onu belə yaşatmaq istəyirəm. Yəni, buradan oğurluq eləmək, nə aparmaq, yəni bağışlayın, üzr istəyirəm ifadəmə görə. Yəni, insaniyyətindən xəbər olmayan bir insandır. Hadisə ilə bağlı Daxili İşlər Nazirliyindən bildirilib ki, məsələ ilə bağlı araşdırma aparılır. Bugün paytaxtın Sabunçu rayonu Bakıxanov qəsəbəsində yerləşən qəbristanlıqda 2 şəhid məzarının üzərində olan əşyaların uğurlanması barədə polisə müraciət daxil olub. Hazırda ərazi polis orqanında zəruri araşdırmalar aparılır. Əməli törədən şəxs və ya şəxslərin müəyyən olunaraq saxlanılması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir deyə qeyd edilib. Şəhla Poladova, Vüsal Hüseynov, Xəzər xəbər.